Qusa rayonu ölkənin bütün siyasi-ictimai həyatında yaxından iştirak edən, dövlət başçısı İlham Əliyevin apardığı daxili və xarici siyasətini hər bir zaman dəstəkləyən bir rayondur. Dövlət daxili siyasi çəkişmələrin baş aldığı 1-ci Qarabağ müharibəsi dönəmində Qusarlılar vətənin dar günündə torpaq uğrunda gedən savaşlarda mətinliklə vuruşmuş, onlarla şəhid vermiş və çox ərənlərimiz öz sağlamlığını itirmişdir. Ümumilikdə 1-ci Qarabağ savaşlarında Qusar rayonundan 68 nəfər şəhid olmuş, onlardan 10 nəfər mülkü vətəndaşlardır, 6 nəfər hələ də itkin sayılır. Həmin döyüşlərdə ağır yaralanan 45 nəfərinə əlil statusu verilmişdir. 1-ci Qarabağ savaşında müharibələrdə, Füzuli, Morovdağ, Göranboy savaşlarında savaşmışam, vuruşmuşam, əlil olmuşam. Bugünkü kazanılan qələbədə biz de çok sevinirik. Bugünkü günde de sağ olsun prezidentimiz de, dövlətimiz de ki, çektiğimiz əzablarımıza göre qiymət verilib. Sağ olsunlar, evde təmin ediblər, maşınla da təmin ediblər, təqaüdümüz yerində, pensiyamız yerində. Bugünümüzə şükür. Şadıq ki, bugünü yaşayırıq. Birinci Qarabağ savaşlarında igidliklə vuruşaraq şəhid olmuş Qusarlıların xatirəsinin əbədləşdirilməsi məqsədilə bir çox küçə və məktəblərə şəhidlərin adı verilmiş Qusar rayonunda şəhidlər xiyabanı yaradılmışdır. 2020-ci ildə rayon rəhbərliyinin tam nəzarəti ilə xiyabanda təmir, abadlıq işləri aparılmış, şəhidlərin qəbrüstü abidələri yenilənmiş, İkinci Qarabağ savaşlarında şəhid olmuş igidlərimizin həm Qusar şəhidlər xiyabanında, həm də kəndlərdəki məzarları tam olaraq məzar daşları ilə təmin olunmuş və lazımi tədbirlər görülmüşdür. İkinci Qarabağ savaşlarında 37 nəfər şəhid, 150 nəfər isə yaralımız var. Şəhid ailələrinə, qazilərə, bugün də dövlətin və rayon rəhbərliyinin qayğısı və diqqəti danılmazdır. Qusarda işləyən, o da böyüyümüzdür, xəbər tutur. O şəhid anası deyə yadından çıxartmırlar. Gəlib hürmət edirlər, baxırlar. Biz şəhidlərin ruhları qarşısında baş eğirik. Şəhidlər bizim fəxrimizdir, bizim qürurumuzdur. Firuz Qayıtmazov, Vaiq Əhmədov, Rəsulxan Mədov, Qusar.